Bismillahirrahmanirrahim. Salam əziz dostlar. Din və ateizm adlı müzakirəmizə davam edirik. Salam Ramiz müəllim. Aleykumussalam və rahmetullah. Ramiz müəllim, keçən müzakirəmizdə ə, dinin tərifə haqqında danışdıq və qeyd etdik ki, ə, ateist alimlər, ə, ateist mütəfəkkirlər dinlərə tərif verərkən bütün dinləri eyni cərgəyə qoyurlar və heç bir fərq qoymırlar bu təriflər arasında və qeyd etdik ki, ə dinin ümumi və ə, xüsusi tərifləri var və bu ateistlərin məntiq bəhsində zəyif olmasından irəli gəlir ki, onlar bu tərifləri qarışdırırlar bir-birinə. Zəhmət olmasa ə, din, İslam dininin tərifi haqqında bir qədər danışardıq. Bismillahir-rahmanir-rahim. Allahumma salla ala Muhammad va ali Muhammad. Allahumma sallim va tammim. Sizi və tamaşaçılarımızı salamlayıram. Deməli biz keçən müzakirəmizdə dedik ki, ə, dinə verilən təriflərə əsasən ə, ona münasibət ə, müəyyən olunur. Ə, deməli təriflərə əsasən biz ə, dedik ki, ümumi mənada din var və xüsusi mənada din var. Ə, və yanlışlıq burada baş verir ki, ə, ümumi mənada ə, tərifi ə, xüsusi mənada tərif olunan dinə şamil edirlər. Və burada artıq biz dedik ki, məntiqi bir yanılma baş verir. Və deməli, təriflərə əsasən, təbii ki, hər bir tərif müəyyən şərtə əsaslanır. Və birinci tərifi biz demişdik ki, təkrar olaraq mən bunu istəyirəm qısa olaraq deyim ki dostlarımızın yadına düşsün deməli insanlar şəxsiyyət nəzərə alınır şərt şəxsiyyətdir. Yəni şəxsiyyəti nəzərə alıb dinə tərif verirlər. Yəni şəxsiyyətin etiqadları, rəftarları və ayinləri din adlandırılmışdı. Biz bunu demişdik və hər bir insan dedi ki, əqidəsiz yaşaya bilməz və ona görə də hər bir insanın əqidəsi mütləq var. Hətta dinsiz hesab olunan insanların da özünə görə əqidələri var. Əgər biz dinə ümumi mənada tərif verəndə əqidəni din hesab elədiksə, deməli hal-hazırda dinsiz hesab olunan insanların da özünə görə dinləri var. Və Quran-ı Kərimdə də müşriklər və kəfirlərə də onlara da müraciət olunanda deyilir ki, sizin dininiz, sizin üçün, bizim dinimiz bizim üçün. Yəni onların da əqidələrinə din adı verilir. Deməli bu birinci məna. İkinci mənada din isə insan üstü varlıqlara pərəstiş. Buna da İnsanüstü varlıqlara pərəstiş buna da din ıı, adı verirlər Bən və din tərifə verirlər. Yəni burada ıı, bunu bu tərifə verənlərdən Britaniyalı müfəkkir George Fraser deyir ki, din fovqal insan qüvvələrinin razılığına əldə etməyə çalışmaqdır. O da dinə belə. Təbii ki, dinə bu cür tərif verəndə artıq Dinin mahiyyəti insan üçün müəyyən olur. Ona uyğun mahiyyət artıq düşünürlər din üçün. Yəni insan üstü, fovqal insan qüvvələrinin razılığını ələ gətirmək üçün. İndi burada fovqal insan qüvvələr hansılardı? Fovqal insan qüvvələr ola bilər ki, ilah olsun, ola bilər ki, Allah olsun və ola bilər ki, fovqal insan qüvvə hər hansı bir qüvvə hesab olunsun. Yəni hər hansı bir millətin, hər hansı bir tayfanın e, düşüncəsinə görə müəyyən bir varlıq e, onlar seçə bilərlər və o varlığı fovqal insan qüvvə hesab eləyə bilərlər. Yəni insanın qüvvələrindən üstün qüvvəyə sahib bir varlıq hesab eləyə bilərlər və təbii ki insandan üstün olduğuna görə insandan qüdrətli artıq ə başa düşülür və insandan qüdrətlidirsə insan öz çətinliklərini, insan öz narahatçılıqlarını, insan öz ehtiyaclarını ödəmək üçün artıq özündən üstün bir varlığa bunu ağıl tələb elir. Özündən üstün bir varlığa müraciət etməlidir və ondan kömək almaq üçün isə onun razılığını ələ gətirmək lazımdır və onun razılığını ələ gətirmək üçün atılan bütün addımlar artıq ona ibadat hesab olunur və müəyyən orada da müəyyən qanunlar olmalıdır, müəyyən ə, çərçivə olmalıdır və müəyyən ə, rəftarlar olmalıdır. Həmin o fovqal insan ə, hesab olunan varlığa münasibətdə. Və biz burada bu tərifə əsasən George Freizerin tərifinə əsasən buddistizmi də buddistizmi də din adlandıra bilərik. Buddistizmi din adlandıra bilərik. Artıq burada din E, belə də xüsusi mənanadadır lakin e, hələ də e, belə də İslamın şərtlərinə e, yəni İslamın şərtlərinə uyğun gələn din deyil bu. Yəni İslama, İslamdan xarici, yəni tək tanrılı dinlərdən, eee, xaric, o mənanadan xarici bir din hesab olunur. E, baxmayaraq ki, çünki ümumi mənada biz dedik ki, orada tanrı məsələsi yoxdur. Orada e, fovqal insan məsələsi yoxdur. Ümumiyyətlə orada ibadat məsələsi yoxdur. Hər hansı bir varlığa sadəcə or, etiqadlar toplusudur. Bu ümumi mənada biz dedik ki, burada tabuları da ona aid etməli. Amma Ə, hər hansı bir xüsusi mənada da iki yerə biz bölmüşdük. Xüsusi mənada olan din həmin orda tanrı var. Ə, yəni fovqal insan quvva var ə, və həmin fovqal insan quvva ya tanrıdır ya qeyri tanrıdır və biz dedik ki, budizm qeyri-tanrı babına, qeyri-tanrı bölməsinə aiddir və burada budizmi də din adlandırmalı baxmayaraq ki, İslam şərtlərinə əsasən o həqiqi din hesab olunmur. Səmavi din hesab olunmur. Amma ümumi mənada, yəni öz şərtlərinə əsasən din hesab olunur. Buna da İslam aid, adiyyat, əgər adiyatı yoxdur. Bunun da İslamı adiyatı yoxdur. Əgər diqqət eləsəz kitablarda dinə inkar eləyən ə, yazılarda siz görsəz ki, ə, fovqal insan quvvəyə tapınan dinləri tənqid elirlər. Bu demədikcə İslam tənqid olunur. Vəxu siz görsəz ki, ə, insanın etiqadlarının toplusunu ə, adlandırdıqları dini tənqid elirlər. Burada da İslam dini tənqid olunmur. Çünki bu İslam dini onlardan fərqli bir şey. Şərtləri qarışdırmaq lazımdır. Fərqlidir. Bəli. Deməli, hər hansı bir ilah baxımından yenə yəni də John Hick belə bir tərif verib. Din itaayətə layiq olan müəyyən bir Allahın varlığına etiqaddır. İtaayətə varlıq ola itaayətə layiq, layiq olan hər hansı bir varlığın hər hansı bir varlığın müqəddəsliyini etiraf edib ona ibadat eləmək. Diqqətə eləsəz bu artıq islama yaxınlaşır. Yəni ibadətə layiq olan bir varlığa ibadət. Artıq burada İslamın şərtlərinə yaxınlaşır müəyyən qədər. Niyə görə? Çünki İslamda da e, Allaha ibadətdir və Allah ibadətə layiqdir. Və e, bütpərəslikdə də belədir, bütpərəsliyi burada da burada da bütpərəsliyi aid eləmək olar. E, yəni Onlar da Cürülür. ibadətə, hə. bəli, layiq hesab edir. Biz bir demiri həqiqətdə, gerçəklikdə, hə. yəni gərçəklə yuyğundu yoxsa yox. Təbii ki, gərçəklə uyğun deyil. Sadəcə onlar etiqadlarına görə onlar artıq həm fovqal insan qüvvələridir və eyni zamanda da ibadətə layiqdir. Artıq onların etiqadlarına bu da əla əlavə olunur. Hə. İbadətə layiqlik. Deməli burada ona görə də siz baxsaz əgər İslam mütefəkkiri, İslam filosofu, Ayətullah Misbah Yazdi. Ayətullah Misbah Yazdi özünün din dərsləri kitabında, əqidət dərsləri kitabında qeyd elir ki, dinlər əslində dinlər iki yerə bölünür. Həqiqi dinlər və qeyri-həqiqi dinlər. Həqiqi dinlərə aid e, biz danışacağıq, amma qeyri-həqiqi dinlər isə yenə də e, həmin bu tərifə e, uyğundur. Yəni Jongıkün tərifinə uyğundur. Jongıkün tərifi buyurdu ki, itoata layiq olan müəyyən bir Allahın varlığına ibadətdir və bütünlərdə onların nəzərində, yəni büt pərəstlərin nəzərində ibadətə layiq olan varlıq hesab olunur və burada İslamın şərtlərinə dedim yaxınlıq, burada odur ki, artıq burada ibadətə layiq olan bir tanrı məfhumu var. Tanrı məfhumu İslamda da var bu. Bu cəhətdən yaxındır, amma bir cəhətdən də uzaqdır. Çünki İslamın şərtlərinə görə həmin tanrı ə təcizdir, əvəz olunmazdır. Ondan sonra onun təyi bərabəri yoxdur. Dindərslərində bunlar qeyd olunub. Buna biz ə, mövzumuz o deyil deyə ə, biz bunun üstündə çox dayanmırıq. İslamın şərtləri, bunlarda İslamın şərtlərində bu ə, həmin o John Gikin verdiyi tərifdə ə, orada bu şərtlər olmadığına görə İslamdan uzaqdır. Bir mənada dedi Allah məfhumunda, ilah məfhumunda onlar İslama yaxınlaşır. Deməli din misba yazdağa biz dedik ki bunu qəbul eləyir. Eee ondan sonra mən çox uzatmaq istəmirəm bu mövzunu. Xülasə olaraq tovhid dinlərinin tərifini vermək istəyirəm. Bu artıq xüsusi mənada dinə yerə böləndə artıq belə deyək xüsusçidən də xüsusi olur. Bəli. İslam, tovhid dinləri. Tovhid dinləri, yəni tək Allahlı, tək tanrılı dinlər və bura aiddir. Məsihil təhrif olunmamış, Məsihili dini, təhrif olunmamış Yahudi dini və İslam dini ki, təhrif olunmayıb. İslam dini. Deməli, tohid dinlərinin tərifi budur ki, İbn Meysəm Bəhrani İslam alimidir. Onun verdiyi tərifə görə din peyğəmbər həm də lüğət alimidir bu. Verdiyi tərifə görə din peyğəmbər vasitəsilə nazil olan şəriətlərdir dikət eləsas artıq burada səmavi və e, Allah tərəfindən müqəddəs, əvəz olunmaz, mütləq çamil və mütləq qüdrət sahibi olan Allahın peyğəmbərlər artıq burada peyğəmbərlikdə dövrəyə girir. Peyğəmbərlə məlum bir din gəldi ortaya. Məhsul Peyğəmbərlər təbii ki, hamısı Allahın nəzarətindədir bəli. və peyğəmbərlik mövzusunda siz çox gözəl qeyd elədiniz ki, ismet məsələsi var. Yəni xatalardan qorunmaq. Bəli. Yəni bir dənə Allah ə, xatalardan qorunmuş, xata eləməyən bir insanı bəli. seçir peyğəmbər olaraq ə, və Həmin insanın vasitəsi ilə insanlara, e, yəni seçilmiş insanın vasitəsi ilə ümumi insanlara Hı. din e, təyin edilir. Üzərsizəm, orada hətta ortada vasitə də mələk olur, məsum. O ortadakı vasitə də məsum, o da mələkdir. Məlumat da bəli. nöqsansız gəlir, bəli. Bəli, bəzi alimlərin tərifi Din Allahın əmel olunmasına əmr etdi və ona vasitəsilə ibadat olunan nəsndir. Bəzi alimlər də belə bir tərif veriblər. Yəni Allahın əmel olunmasına əmr etdiyi. Yəni bu əmr Allahdandır. Bütpərəslikdə əmr Allahdan deyil. Onlar öz ə, düşüncələrinə əsasən onu tanrı hesab edirlər. Onu ibadətə layiq tanrı hesab edirlər. Amma töhid dinlərində isə əmrlər Allahdandır və ə, belə deyək Qadaqalar Allah'tandır və şərtlər və meyarlar da Allah'tandır. Artıq bu təvhid dininin xüsusiyyətidir. Ondan sonra mən burada 2 dənə şərti e, yekun olaraq qeyd edeyim. Təvhid dininin e, əsas biz bayaqdan dedik İslamın şərtləri, İslamın şərtləri, yəni hansıdır o şərtlər? Əsas 2 dənə şərt var və xo da belə deyə bilərik, əsas 2 sütun var. İslamın din olaraq Ə, tanınmasında və din olaraq ə, belə deyək ə, var olmasında iki sütun var. Yəni İslam dini və tovhid dini ki, tovhid dini deyəndə məsih dini ümumilikdə götürmür. Buna diqqət eləsinlər. Məsihinin məsih dini təhrif olunmamış və yahudi dini təhrif olunmamış formada. formada. Bəli. Nəinki ümumilikdə indiki dövrdə. Çünki təhrif, təhrif olmuş dinlər bəli, nöqsanlar çoxdur. Birinci sütun budur ki, Deməli, bütün çamal sifətləri diqqət elin, bu bütpərəslikdə yoxdur. Əbdolarda Allahə ibadət var, amma bu bu sütün yoxdur. Bütün çamal sifətləri özündə cəm etmiş bir varlığa iman. Diqqət elədiniz Vali. bütün çamal sifətləri: elm, hikmət, qudrat, rububiyyət, dirilik, vayda. idarə etmə, vayda. qanun Təyin etmə. Yəni bütün çamal sifətləri özündə cəmləmiş bir varlığa iman. Xüsusi mənada dedi, digər dinlərdə bu sütun yoxdur. İkinci sütun isə insanları son yaranış hədəfinə çatdıran əməl olunması tələb olunan əməllər proqramı. Diqqətli, birinci də E, xüsusi mənada bütpərəz, xüsusi mənada din dediyi bütpərəsliyə də aiddir. O çıxdı birinci sütunu deməklə. Yəni bütün çamal sifətləri özündə cəmlətmiş varlığa inam. İkincidə isə, ikincidə isə biz nəyi çıxartdıq? Yəni insanların son yaranış hədəfinə, son yaranış hədəfi kamillikdir, çamaldır. Ona çatdıran əməl olunması tələb olunan əməllər toplusu. Şəriyyat. Burada da deizm çıxarıldı. Çünki bəli, bəli. deizmdə şəriət yoxdur. Tanrı e, məfhumu var idi, amma şəriət və əməl olunması e, tələb olunan əməllər toplusu yoxdur. Burda da tanrı yoxdur. Deməli, tohid dinlərinin sütunları nəzərə nəzərə e, çatdıranda və tohid dinlərinin sütunlarına nəzər edəndə biz burada mütbəresliyə çıxdıq, təhrif olunmuş məsihiyyət və yahudiliyə çıxdıq, ondan sonra deizmə çıxdıq qaldı. Xalis, yəni İslam dini, bəli, təhrif olunmamış İslam dini. Əgər tənqid olunacaqsa, bu tənqid dini tənqid, tənqid eləsin. Şərait, əgər bəli. tənqidə doğuran da dəlillər varsa, Məli. buyursunlar bu qeyd etdiyimizdən, xususidən də xüsusi mənaoda dini tənqid eləsinlər və indiyə Məli. kimi belə bir şey müşahidə olunmayıb. Acizdirlər bunun qarşısında. Bəli, Ramiz müəllim, bu Gözəl və maraqlı müzakirəmizə qısa fasiləmizdən sonra davam edərik. Əziz tamaşaçılar, elə isə bizim fasiləmiz var. Fasilədən sonra görüşməyə ümid <laughs> edirəm. Hələ aziz tamaşaçılar, müzakirəmizə davam edirik. Ramiz müəllim beləliklə İslam dininin tərifini ə, aydın şəkildə verdik. Ə, i̇ndi isə obsid dinlərdə olan nöqsanlar haqqında bir qədər də əgər ə, danışa bilərik isə, yəni ə, İslam dininin artıq nöqsansız olduğunu bildi. İslam dininə qeyri dinlərdə görəsən hansı nöqsanlar var? Bəli, bunu mən çox maraqlı bir fakt olaraq qeyd eləmək istəyirəm. Deməli, Lev Tolstoyun kitabındandır Din nə deməkdir. Deməli, səhifə 17-də tərcümə olunmuş kitabdır Azərbaycan dilinə, dostlarımız alıb oxuya bilərlər. Burada mən bir neçə dənə nöqtə qeyd eləmişəm. Düzdür, artıq bu ola bilsin ki, elmi ə ya nə elmi müzakirə olmasın amma bu maraqlıdır, qeyd olunması maraqlıdır. Həm də burada e, biz e, keçən e, müzakirəmizdə də dinin Şumerlərdən gəlməsi iddiasını da biz tənqid etdik və məlum oldu ki, din onlardan gəlməyib və burada maraqlı bir ona da bir işarə var deyə mən bunu e, stream sizin üçün oxuyum. Deməli səhifə 17-də tərcümə olunmuş Azərbaycan dilində baxa bilərlər deməli lev tostoy dirçi məntiqli bir şeydi. Yəni ağıllı insanların düşünə biləcəyi bir e qeydlərdir. Din tutalım bütpərəslik və şamanlıqda olduğu kimi. Artıq diqqət elə, elədissə bütpərəslikdə və e şumellərdə olduğu kimi şaman dinin şamanlıqlarda e deməli Din tutalım bütperesliç ve şamanlıqda olduğu kimi insanla sonsuzluq arasında əlaqə yarada bilmirsə onda bu din deyil. Yəni din sonsuz varlıq burada Allah nəzərdə tutulur. Yəni din əcer hər hansı bir din insanla Allah arasında rabitə yarada bilmirsə, əlaqə yarada bilmirsə Artıq bu həqiqi din deyil. Bütpəralıq, məzbütpəralıq tanrı hesab eləyirdilər bütləri. Allah o, mövzusu yox idi orada. Yəni həqiqi biz dediyimiz Allah ki, bütün cəmal sifətlərini özündə cəmləmiş varlıq. Deməli bunu e, leftastı din hesab eləmir. İkinci, insanla tanrının münasibətlərini müəyyən edirsə, tutaq ki, hər hansı bir din axtardığı tarixdə bir din adlandırıblar. Ümumi mənada hətta din adlandırıqları bir ayinlər toplusu. Eee tutaq ki, insanla tanrının arasında bir münasibətləri müəyyən etdi və münasibət yaratmağa çalışdı. Çalışdı. Lakin həmin onun hökmləri, o dində olan hökmlər insanın ağlı ilə və yəni, sağlam ağıldan söhbət gedir burada. Yəni şübhələrə qarışmış ağıldan biz danışmırıq. Bunu diqqətdə saxlasınlar dostlarımız. Ağıl deyəndə bəziləri gəlir deyirlər ki, məsələn, müzakirələrdə deyirlər ki, "Yo, mənim ağlıma uyğun deyil." Məsələ burada sənin, mənim ağlımız deyil. Məsələ burada ümumi mənada ağıldır. Yəni təhrif olunmamış və şübhələrə qarışmamış ağıl. Çünki biz mantiqdə sağlam ağıl deyirik. Bəli bəzi şeylər hətta aydın aşcar olsalar da belə ə, insanlar bəzi insanlar üçün gizlidir, bəzi insanlar üçün anlaşılmazdır. Səbəbi nədir? Səbəbi şübhələr. Bir dənə səbəblərdən biri şübhələrdir. Bəli. Və ə, din. Ə, deməli, hər hansı bir din təsəvvür edin ki, bir din var və həmin dində Allahla hətta münacat da var. Allaha dualar da var. Belə, ibadat da var, dualar da var. Sadəcə olaraq o dinə biz baxsaq və o dinin hökmləri ağlı mütləq olaraq ümumi mənada ağla uyğun gəlmirsə və insanın qazandıqları müasir, belə deyək, ə, həqiqə gerçəkliyə uyğun elimlərlə də ziddiyyət təşkil edirsə, leftast ödürcü edir bu din deyil. Yəni bu mənada ki, din Cərə insan ağlı ilə ümumi mənada insana ağl ilə ziddiyyət təşkil edəmasın və sabit olmuş gerçəklikə uyğun elmlərlə də ziddiyyət təşkil edəmasın. Təəssüflənmişəm, sabit olub ki, qravitatsiya məsələn qanunu, e, cazibə qanunu məsələn sabit olunub, artıq bu isbat olunub, illərdir isbat olunub, bir dənə din gəlir, məsələn buna zidd bir söz deyir. Artıq bu da din hesab oluna bilməz. Həqiqətindən nəsibətçidir. 3. Din insan ömrünü onun sonsuz varlığı ilə bağlamırsa, sonsuz varlığı, yəni e, insanın əbədi həyatı. Yəni din əgər elə maddilərlə, maddi həyatla məşğuldursa, mətlə e, insanı əbəd, çünki diqqət eləsasaz biz, e, siz diqqət eləsasaz, e, fikir verin dinindən aslı olmayaraq, dini inancından aslı olmayaraq Tarixdə həmişə insanlar əbədi qalmaq e, istəkləri var. Diqqət hə eləsiz hə. buna. Və hətta biz bunu dinlərdən, dinlərin tarixinə baxsaq da belə, ordakı ümumi mənada dinlər idi və belə deyə, səmavi din deyil. Hətta beşəri dinlərin özündə də belə müəyyən ayinlər var idi ki, insanlar ordan biz müşahidə edirik, görürük ki, insanların Hı. əbədi yaşama qədim Misirdə bu cünə varı, bir Bəli, çox yerlərdə. Məsələn, insanı belədir onun qulluqçularla bir yerdə dəfn ediblər və hətta məsələn ha hə, onun üçün müəyyən libaslar, müəyyən bəzək əşyalar, hətta yeməklər də qoydular onun üçün ki, çünki onlar istəyirdilər və etiqad edirdilər bundan sonra həyat olmalıdır. Yəni bunlar istəyirdilər ki, olsun. Hətta üzr istirəm, əgər belə olmasa ə, artıq həmen dində hər hansı bir dində o dinin ə, İlaha haqqında bir şübhə yaranacaq. Çünki hər bir dində o, söhbət təbii ki, o, məsələn, İslam dinində, qeyri-dinə, hətta pütpərasiliydə belə, onlar ilaha güc verdirdilər, müəyyən bir güc verdirdilər və əgər bu ilah hə, mən öz məxluquna əbədi həyat verə bilmirsə, o hətta şübhə altına gedəcək. Bəli. Deməli, 3-cü nöqtədə bu idi ki, əgər bir din insana əbədiyyətə qovuşdurmursa, təbii ki, qanunları ilə, rəftərləri ilə, əməllərlə, həmin dində olan e, qanunlarla ona əməl edərək əbədiyyət qazanmırsa, insan buna da dindəmə olmaz. 4-cü. E, dinin inanmağı tələb etdiyi şeylər e, insanın fəaliyyəti ilə bağlı ona aydın bir yol göstərmirsə. Yəni hər hansı bir dində inanclar var. Məsələn, təhrif olunmuş məsihiyyətdə vardılar. E, mütləq inanmalısan da tələb olunur ki mütləq o şeylərə inanmasın. Ya yəni, nəqidlər var. Hətta Onlara... biləcəyi əgər buna dəlil olsa, artıq buna biz inam deməyəcəyik. Hə. Dəlil yoxdur, ona görə inam. Həmin inanclar. Bəli. Biz onları nəzərdə tutdurub. Həmin inanclar. Əgər insana doğru yolu göstərmək bəli. qüdrətində deyilsə, bəli. O inanclardan ibarət olan din həqiqi din ola bilməz. Lev Tolstoyun çox maraqlıdır və çox dəqiq sözləri və nəticədə 5-ci qeyd eləyib Ogus e, Kontun. Ogus Kontun pozitivizmi, çünki əxlaq üzərində, əxlaqi dəyərlər üzərində qurulub. Lefta Stoy deyir ki, e, heç e, Kontun, e, yəni Ogus Kontun pozitivizmi dətin deyil. Hansı olsunçur orada əxlaq üzərində qurulub olsun, orada əxlaq belə deyə nizamlənir. Konfutsiyuliydə buna əlavə eləyə bilərik. Çox, o da nə, əxlaq dini hesab olunur. Nə. Din adlanır müəyyən tərifə əsasən. Və burada deməli, e, burada biz bunu elə bunnə kifayətlənirici ki, e, həqiqi dinlərlə nöqsanlı dinlər və yaxud qeyri-həqiqi dinlər arasında fərqləri Neftostu çox gözəl bəyan edib və e, dostlarımız buna da diqqət eləsinlər. E, İslam dinində yenə də biz fasilədən qabaq e, bunu dedik ki, İslam dinində e, əgər noksan tapa biliblərsə, əgər irad olaraq o biri dinlərin iradını bu dinə şamil eləməsinlər. Əgər o biri dinlərin çin noksanını biz özümüz də etiraf eləyirik Bə. və biz özümüz də tənqid edirik. Yəni Bə. o dinlərin noksanını bizə aid etməklə onlar məntiqi yanılma edirlər və özlərinin təfəkkürdə necə zəyif olduqlarını əslində biruza verirlər. Ha. Və biz bunu hər dəfə demək məcburiyyətində oluruq ki, bizim yəni e, heç bir təəssübtdən e, aslı olmayan dostlarımız, düşünməyi bacaran, azad düşünməyi bacaran dostlarımız, yəni özünə hörmət eliyən e, insanlar artıq burada diqqətli olsunlar. Yəni hər dəfə biz bunu deyib onları belə deyə narahat eləmək istəmirik ki, sizin nöqsanınız mantiqdədir. Sizin nöqsanınız təfəkkürdədir. Buna diqqət edin. Buna diqqət eləmələdirlər ki, yəni belə deyək də, ən azından özləri pis vəziyyətə qalmasınlar. Çünki doğrudan da dinləri araşdıran insanlar onların nöqsanlarını açıq aşkar edir. Hətta gülməli belə görsənər. Bəli Ramiz müəllim, təşəkkür edirəm bu çox faydalı məlumatlarınıza görə. Allahın izni ilə gələn verilişimizdə qərb filosoflarının İslam dininin məşhur arqumentləri haqqında gətirdikləri iradlar haqqında danışarıq. Bəli əziz tamaşaçılar, bu günlü müzakirəmizin vaxtı sona çatdı. Gələn verilişimizdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.